Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində Prospekt yolunun kənarında qazlı qıpçalı bir binadayıq. 3 otağa düzəlmə bir mənzildir. Sanitar qovşaqdır. Burada belə bir detski yataq otağı var. Bu müsaisi 74 kvadratdır. Burada bir başqa yataq otağı var. Burada belə bir qonaq otağı var. İpotekası ayrılmış müştərilər də bu mənzil əldə edə bilərlər. Burada isə belə bir mətbəxi var. Buradan balkona da çıxışı. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.